Asaleti kendinde olanın gösterişe ihtiyacı olmaz. Ayak herkeste var. Sen namınla yürü. İmamlar hidayet üçün gəliblər. Əgər sual edilsə ki, niyə o biri imamlar qiyam etmədilər? Cavab bundan ibarətdir ki, imamların qudu da, qiyamıdır da insanların hidayətinə xidmət edir və insanların hidayəti üçün Hüseyn ibn Əlinin aşurası kifayətdir və bəsdir. İmam-ı Sadiq məcər bundan böyük bir trajedi yaradacaqdı. İmam-ı Sadiq əgər qiyam etsiydi, İmam-ı Rıza əgər qiyam etsiydi, aşuradan daha böyük bir müsibətə ma əzəməha və əzəmə rəziyyətəha fil İslam. Daha böyük bir müsibət mi yaradacaqdı? İmam Hüseyn bu müsibəti yaradıb. O biri imamların vəzifəsi İmam Hüseynin xəttin qorumaq, yolun qorumaq. Dəqiqən İmam zamanın da vəzifəsi elə budur. Müxtəlif nümunələr, müxtəlif gecələr, müxtəlif əlamətlər, günlər. Hamısında İmam Hüseyn. Qədir gecəsi daha, Qədir gecəsinin əməllərindən biri İmam Hüseynə salam vermək. Qədir Xum bayramıdır, Məbəs bayramıdır. Baxın, müxtəlif əlamətlər günlərin hamısında Şari-i Müqəddəs İmam Hüseyni orada yerləşdirib. Oradakı Qədir gecəsində bir şəxs, ehya saxlayan şəxs, özünə əl atır, yaxasını cırır, Dovşan Kəbir, Quran Bəsər, filan namaz, filan dua. Orada Allah deyir, bir dayan. Çıx cinan bana, dama. Elə ki, dama çıxdın, bir dənə sağa bax, bir dənə sola, bir dənə yuxarıya bax. Ondan sonra əlvi qoy sinivə, denən sallallahu aleyk, ya Əbu Əbdillah. Bunlar nəyə görədir? Olmaya bu Coşən Kəbirin, bu duaların, bu Quran bəsərlərin içərisində itib batasan, və yolu tanımayasan və xətti itirəsən, əgər imamlar Hüseyn ibn Əli nöqtəsinə əl qoyublar və Şari-i Müqəddəs müxtəlif nümunələr və bəhanələrdə İmam Hüseyni, yəni xət İmam Hüseyndir, xət İmam Hüseyn, İmam Hüseyn yoludur. İmam Hüseyn xətti, yəni izzət xətti, yəni zülümlə barışmamaq xətti, xət budur. Bütün imamların xətti, ənbiya və oğluyanın xətti budur. Və İmam Hüseynə ağlamaq bu mərifəti gərək verir. Əgər belə bir ağlamaq olsa, bəli, yağfiruz zunubə cəmiyən, salavat xətm edirsən.